Belarus'ta yekunlaşan MDB oyunlarında uğurla çıxış edən Azərbaycan komandası vətənə qayıdıb. Minsk 2023'ü 62 medalla başa vuran seçməmizin üzvlərinin Heydər Əliyev Beynəlxalq Hava Limanında qarşılanma mərasimi təşkil olunub. Gözəl hazırlıq getdi yarışa. Zborlarımız oldu rayonlarda, dağ havasında hazırlaşırdıq. Bizim müəllimlər bizim başımızın üstündə, federasiya rəhbərliyi, hamısına təşəkkürümü bildirirəm. Uşaqlar hamı özünə inanırdı və biz hamımız qızıl medal üçün gedirdik. Şükür Allah'a 3 dənə qızıl medal oldu, qalanları 2-3 uduzanlar da oldu, amma bu idmandır, hər şey ola bilər. Birinci MDB oyunlarının iştirakçısıyam və orada birinci medalı qazanmışdım. Məqsədim, hədəfim bu birinci medalı qızı rəng eləməkdir. Şükür Allah'a məqsədimə çatdım. Doğrudan da biz ağır məşqlərdən keçmişik, ağır kamplara girdik, zborlara girdik. Şükür Allah'a əziyyətimiz yerdə qalmadı. Yarışdan maşallah yaxşı qayıtdıq. Keçən səfərki MDB oyunlarından fərqli olaraq bu səfər 3 qızıl, 2 gümüş, 6 bürünçlə qayıtmışıq vətənə, belə desək. Yarış da yüksək səviyyədə keçirilmişdi. Yəni bizi artıq dərəcədə belə qonaqpərvərliklə qarşılamışlar, belə desək. Yarış yəni ölkənin zəif idmançıları gəlməmişdi, güclü idmançıları gəlmişdi. Taktiki səhvlə uduzdum finalda, amma istəsəm qayıb gələ bilərdim. Balaca bir səhvliyimlə məğlub oldum. Amma belə ümumiyyətə götürəndə döyüşlərim əla keçdiyimi düşünürəm. Bizim 3 qızımız medalla, yəni bir qızımız final Fidan Teymurova və 2 qızımız bürünc medalla nəticələndi. Bununla da qızlarımızın yəni karatədə inkişafı davam edir. İnşallah gələcək yarışlarda yəni qızlarımızın daha yüksək nəticə göstərməsinə biz inanırıq və buna doğru da inkişaf edirik. Xatırladaq ki, idmançılarımız 2-ci MDB oyunlarında 10 qızıl, 17 gümüş və 35 bürünc mükafat qazanıblar. Bununla da seçməmiz Minsk 2023-ü komanda hesabında 4-cü yerdə bitirib.